bəy, bir incəsənət adamı olaraq bu festivalın tanıtımınızda nə cür təsir bağışladı? Mən çox yaxşı təsir bağışladı. Təqdimat çox super oldu. Mən bilmirdim festival haqqında, bu qədər bilmirdim. Gəldim, eşitdim və mütləq ora gedəcəm, iştirak edəcəm, əgər seçiləcək. Və əylənərək, əyləndirərək inşallah yaxşı olar. Gözləyirik. İnşallah. Yəni arenaya gəl, əyləncəni yaşa. Bəli, arenaya gəl, əyləncəni yaşa şüarı altında biz ora gedəcəyik, elə də çıxacağıq. Yəni başlamamış gözəl bir təsir, yəni bağışladı, amma ki indi olduğumuz müddətdə daha gözəl yəni, bir anlar yaşadı. Yəni universitetin ilində dərsin yorğunluğu bu festivalda çıxacaqsa? İnşallah, özü imtahan sonrasıdır, başa çıxacaq. Yəni arenaya gəl, əyləncəni yaşa ilə. İnşallah. Mən fəal üzvü olaraq, mən bu festivalda öz yerimi tapacam. İnanıram ki, əyləncə hardadırsa, mən mütləq orada olacam. Yəni, Ayb'in heç bir əyləncəsinə düşbəm yoxdur. Arenaya gəlib əyləncəni orada yaşayacam. Çox sağ olun.